Xaçmazın Xəzər sahilində yerləşən Nabran kəndi məşhur kurort və istirahət mərkəzidir. Hər il minlərlə yerli və xarici turist dincəlmək üçün bura üz tutur. Bəzi istirahət mərkəzlərinin qapıları illərdir turistlərin üzünə bağlı qalıb. Bura üz tutan turistlərin və yerli sakinlərin dediyinə görə, pandemiya vaxtından istifadəsiz məkanların sayı çoxalıb. İstifadəsiz və ya yarı tikili qalan obyektlər sanki taleyin ümidinə bıraxılıb. Bizim kətdə o qədər yerlər satılıb, obyektlər tikilib, amma istifadə verilmir. Ona görə də nə kənd sakinlərinə verilir, nə hələ-hələ ot basır, kölkös basır, qalır orada. Yaxşı olardı ki, bizim müəyyən, necə deyim, işçiləri, müəyyən belə imkan adamları, hələ kənd sakinlərimiz də var, onlar götürüb icarəyə işlədə bilərlər. Burada tikilib yarımçıq qalan obyektlər var. Hətta kol da basıb içi, görüntünü də körlüyür, Nabran ərazisinin görüntüsünü də körlüyür. Hal-hazırda istifadədə deyil, biz onların yerlərindən xahiş edirik ki, onları bizə aşağı qiymətdən arenda versinlər, biz özümüz onları işlədik. Xaçmaz Turizm İnformasiya Mərkəzinin mütəxəssisi Pərviz Məmmədov deyir ki, obyektlərin istifadəsiz qalması sahibkarların qərarıdır. Fəaliyyəti göstərməyən istirahat mərkəzlərinə gəldikdə isə qeyd edə bilərəm ki, ümumiyyətlə belə istirahat mərkəzlərinin işə başlaması, turistlərə xidmət göstərməsi, fəaliyyəti ilə bağlı qərarları sahibkarlar özləri verirlər. Biz Turizm İnformasiya Mərkəzi olaraq sadəcə onlara məsləhətlər verə bilərik. Düzdür, biz də istərdik ki, burada obyektlər fəaliyyət göstərsin, turistlərə xidmət göstərsin, burada insanlar çalışsınlar. Lakin yenə qeyd edirəm ki, bu obyektlərin fəaliyyət göstərməsi ilə qərarları biz yox, məhz obyekt sahiblərin özləri verirlər, sahibkarlar verirlər. Pərviz Məmmədov qeyd edib ki, pandemiya vaxtı Nabrana gələn turistlərin sayında azalma müşahidə olunsa da, mövcud qadağaların aradan qaldırılmasından sonra bu il turist sayında artım qeydə alınıb. Onun sözlərinə görə, turizm mövsümündə burada fəaliyyət göstərən obyektlərdə vaxtaşırı monitorinqlər keçirilir.